Həmişə söyüşün əleyhinə olmuşam. Amma bugün mən də söyəyəcəm. Kimlərsə təhqir edəcəm. O adamları söyəyəcəm, o adamları təhqir edəcəm ki, bizim hər birimizi o sağlam qidadan uzaqlaşdırıb. O adamları söyəyəcəm ki, nə bilim, şirniyyatlar bişirirlər, qoqallar, nə bilim, bulku falan filan. Onlar axı bəzən şişmir. Onları şişirtmək üçün, gözə gəlimli, ətli qanını göstərmək üçün onlara sidir kafir vururlar. Bilirsiniz də o nədir? Ən çox məscidlərdə olur, insan dünyasını dəyişmək üçün. Bəzi qoxular olur, onu qarşısını almaq üçün. Ondan istifadə edirlər. Ona görə də həmin adamlara deyirəm ki, öləsiz, öləsiz, öləsiz. O qədər istifadə eləmişsiniz ki, bu sidir kafirdən. Siz öləndə iniyəsiz, qoxuyasız, çürüyüb töküləsiz. Amma o tapılmasın ki, ondan sizə vursunlar. Mən o adamları söyürəm. O adamlara deyirəm, hansı ki çörəklər yeyirik, həzmə getmir, şişirik, çörəkdən qəribə qoxular gəlir. Çünki onlar o maya var da, una xamra vurmaq üçün çörək pişirəndə maya vurmalıdır. Durub o mayanı belə qablardan hazırlayırlar, belə selofan torbalardan hazırlayırlar, süni mayalar. Nə var? İki qaşıq, iki qaşıq, üç qaşıq qatıq xama istifadə edəcəklər, ona da qıymırlar. Elə sizi görüm, sizi görüm. Siz öləsiz, hansı ki o bəzi kiçik sexlər var ya, orada bab oyunları çıxardırsınız, hoqqaları verirsiniz. Siz elə öləsiz, ortada qalasız, kəfəndə tapılmasın sizə. Heç bak bu selofan torbadan da tapılmasın sizi bükməyə. Qalasız illərlə ortada. Heç qəbir də tapılmasın, torpaq da olmasın sizi bastırmağa. Eşşək əti verən, qoyun, quzu, dana əti əvəzinə cəmaata eşşək əti verən, bəzi restoran, kafe işlədənlər, bəzi onun satışına məşğul olanlar. Siz özünüz eşşəksiz. Allah göydən sizə elə eşşək kimi baxır. Elə eşşək kimi də öləcəksiz. Eşşək kimi də öləcəksiz. İnsanları bu qədər zəhərləmək olmaz. Ay xislətində, ay tərbiyəsində, ay mənində eşşək olanlar.